Prezident İlham Əliyevin 2019-cu ili Nəsimi ili elan etməsi Azərbaycanda Nəsimi şünaslığın inkişafına təkan verəcək. Nəsimi adına Dilçilik İnstitutunun direktoru Akademik Möhsün Nağısoylu belə deyib. Bildirib ki, Nəsiminin adını daşıyan institutun üzərinə dahi sənətkarın irsinin təbliği ilə bağlı böyük öhdəlik düşür. Qeyd edib ki, Nəsimi əsərlərinin yeni akademik nəşrinə ehtiyac var. Nəsiminin əsərləri 1973-cü ildə Nəsiminin anadan olmasının 600 illik yubileyi qeyd olunubdur. O zaman ulu öndərimiz Heydər Əliyevin təşəbbüsü ilə və bu deməli yubiley çərçivəsində bir sıra işlər yerinə yetirilibdir. Nəsiminin heykəli qoyulubdur. Elə bizim Dilçilik İnstitutuna 1973-cü ildə Nəsiminin adı verilibdir. Sonra bizim şəhərimizdə Nəsimi rayonu var və bu baxımdan o zaman bəli Nəsimin əsərləri nəşr olunub, amma o zamandan 50 ildən çox vaxt keçibdir. Ona görə Nəsimin əsərlərinin yeni akademik nəşrinə ehtiyacı var. Sonra Nəsimin əsərlərinin şərhlərlə bir yerdə nəşrinə ehtiyacı var. Elmi tənqidi mətninə ehtiyacı var. Nəsiminin poeziyası ilə ədəbiyyatımızı yeni söz və ifadələrlə isə dilimizi zənginləşdirdiyini deyən akademik bildirib ki, sənətkarın əsərlərində dil tariximizin mənzərəsini aydın şəkildə görmək mümkündür. Onun sözlərinə görə Dilçilik İnstitutunda Nəsim əsərlərində işlənən sözlərdən ibarət lüğət hazırlanır. Bu işə artıq başlanılıb. Əvvəlcə elektron variantda o sözlüyü biz hazırlayacağıq, lüğət şəklində, sonra isə onu kitab şəklində hazırlayacağıq. Burada Nəsiminin işlətdiyi bütün sözlər yer alacaq. İstər ərəb mənşəli söz olsun, istər fars mənşəli, istər türk mənşəli. Möhsün Nağısoylunun sözlərinə görə müstəqillik əldə olunandan sonra şairin yeni əlyazmaları üzə çıxıb. Bu səbəbdən İmadəddin Nəsimi yaradıcılığı ədəbiyyat, şünaslıq, dilçilik və fəlsəfi baxımından sistemli şəkildə araşdırmalara cəlb olunmalıdır. Azərbaycan Milli Elmlər Akademiyasının Mərkəzi Elmi Kitabxanasında da Nəsimi ilə bağlı fəaliyyət planı hazırlanıb. Fəaliyyət planında Mərkəzi Elmi Kitabxananın fondlarında Nəsimiyə aid mühafizə olunan sənədlərin təftişi, sistemli şəkildə siyahıya alınması və elektron kataloqa rəqəmsal bazaya daxil edilməsi, Nəsimi adlı elektron bazanın yaradılması nəzərdə tutulub. 2019-cu il boyu davam edəcək Mərkəzi Elmi Kitabxananın sərgi salonunda Nəsimiyə aid onun əsərləri və onun haqqında yazılmış əsərlərdən ibarət sərgi təşkil olunacaqdır ki, bu sərgi il boyu davam edəcək. Və Mərkəzi Elmi Kitabxananın unikal layihəsi olan Milli Rəqəmsal Yaddaş layihəsində Nəsimi ilə bağlı məlumatları, kitabları və digər sənətləri həm də Milli Rəqəmsal Yaddaşda Nəsimi adlı bir formatda yerləşdirməyi nəzərdə tutmuşuq. Mərkəzi Elmi Kitabxana həmçinin müxtəlif dillərdə olan Wikipediyalarda Nəsiminin həyat və yaradıcılığı ilə bağlı məqalələrin yaradılmasını və mövcud məqalələrin əsaslı şəkildə redaktə edilməsini planlaşdırır. Gülnar Əzizova, Naif Hacıyev, Elvin Hacəliyev, CBC. Mən bu cəhana sığmazam, gövhər ilə məkan mənəm, kövn məkana sığmazam.